Azərbaycanda ombudsman dəyişilir. Milli Məclisdən verilən xəbərə görə sabah Milli Məclisin İnsan Hüquqları Komitəsində insan hüquqları üzrə müvəkkil vəzifəsinə namizədlərlə bağlı məsələ müzakirə olunacaq. Prezident İlham Əliyev ombudsman vəzifəsinə 3 nəfərin namizədliyini irəli sürüb. Namizədlər Bakı Apellyasiya Məhkəməsinin sədr müavini Kəmalə Abiyeva, Ali Məhkəmənin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr Şöbəsi müdiri Kəmalə Əliyeva və Konstitusiya Məhkəməsi aparat rəhbərinin müavini Səbinə Əliyevadır. Qeyd edək ki, hazırda Azərbaycan İnsan Hüquqları üzrə müvəkkili Elmira Süleymanovadır.